Prostat adenoması prostat vəzinin xoşxəstəlik şişinə deyilir. Prostat adenomasının əsas əlamətləri gecələr CD-yə tez-tez çıxma, kəsintili CD ifrazı, CD kəsinin tam boşalmaması və ağrı sindromu. Prostat adenoması zamanında aşkar olunursa da, dərman vasitəsi ilə müalicə olunur. Gecikmiş hallarda cərrahiyyə əməliyyat mütləqdir. Əgər müalicə olunmursa da, kəskin CD ləngiməsi, CD kisəsinin genişlənməsi, CD qaçırılması və böyrə çatmamazlığı kimi fəsadlar ola bilər.